Azərbaycan-Pakistan münasibətlərinin tarixi 30 ilə dayanır. Azərbaycanın müstəqilliyini Türkiyə və Rumıniyadan sonra tanıyan üçüncü ölkə Pakistan olub. 1991-ci ildə müstəqilliyimizi tanıyan Pakistanla diplomatik münasibətlər 1992-ci ildə qurulub. Bununla da ölkələrimiz arasında əlaqələr illərdir ki, uğurla inkişaf edir. Xüsusilə də 2-ci Qarabağ müharibəsində Pakistanın Azərbaycana göstərdiyi fəal dəstək əməkdaşlığımızın mühüm elementi kimi xarakterizə olunur. Azərbaycan prezidenti İlham Əliyev Pakistan İslam Respublikasının quru qoşunları komandanı, ordu generalı Qamir Cavid Bacvanı qəbul edərkən bunu bir daha diqqətə çatdırıb. İkinci Qarabağ müharibəsində Pakistanın Azərbaycana göstərdiyi çox fəal dəstək mövqeyinə görə minnətdarıq. Müharibənin ilk günlərindən ölkənizin ali rəhbərliyi, prezident və baş nazir ərazi bütövlüyümüzün bərpasında Azərbaycana tam dəstəklərini ifadə etdilər. Pakistan bizim torpaqlarımızın işğalı səbəbindən Ermənistanı tanımayan və Ermənistanla diplomatik əlaqələr qurmayan az sayda ölkədən biridir. Bu, ölkələrimiz arasında qardaşlıq əlaqələrimizin daha bir nümayişidir. Azərbaycan xalqı bunu bilir. Biz hər zaman Azərbaycanı kimin dəstəklədiyi və müharibə zamanı bizi kimin dəstəklədiyi barədə mesaj veririk. Ona görə də bütün şəhər və ölkə boyu Pakistan bayraqlarının olması təəccüblü deyil. Hazırda Azərbaycanla Pakistan arasında müdafiə və müdafiə sənayesi sahələrində tərəfdaşlıq nümayiş etdirilir. Bu da ölkələrimizin hərbi potensialını gücləndirir. Qarşıdakı illərdə hərbi əməkdaşlığımızın daha da genişlənəcəyi, birgə hərbi təlimlərin keçiriləcəyi planlaşdırılır. Qardaş Türkiyə kimi Pakistan da Azərbaycana vətən müharibəsi dövründə yaxından siyasi və mənəvi dəstək vermiş oldu. Pakistanla Azərbaycan arasında hərbi texniki əməkdaşlıq təbii ki, ordumuzun müasir standartlara, tələblərə uyğun səviyyədə gücləndirməyə imkan vermişdir və bu əməkdaşlıq hazırda daha da dinamik inkişaf etdirilməkdədir. Xatırlatmaq istəyirəm ki, bir müddət öncə hərbi rəhbərlik səviyyəsində qarşılıqlı səfərlər təşkil olunmuşdur və bu səfərlər kontekstində əsas müzakirə məsələsi məhz hərbi texniki sahədə əməkdaşlığın daha da inkişaf etdirilməsindən müdafiə sənayesi sahəsində yeni əməkdaşlığa başlanılması məsələlərinin müzakirə olmasından ibarət olmuşdur. Ümummilli lider Heydər Əliyevin hakimiyyəti dövründə münasibətlər daha da inkişaf edib. Pakistan Ermənistanın Azərbaycana qarşı hərbi təcavüzünü daim pisləyib, rəsmi İrəvanı təcavüzkar kimi ittiham edib. BMT-nin Təhlükəsizlik Şurasında bu məsələ müzakirə edilərkən Pakistanın nümayəndəsi Azərbaycana çox ədalətli münasibət göstərib və yardım edib. 1995-ci ildə Azərbaycan-Pakistan birgə komissiyasının yaradılması haqqında protokol imzalanıb, əməkdaşlıq haqqında müqavilə bağlanıb. 1996-cı ildə iki ölkənin münasibətlərinin inkişafına xüsusi təkan verən 9 sənəd imzalanıb. Azərbaycan və Pakistan prezidentləri Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi və Kəşmir problemlərində bir-birlərini dəstəklədiklərini bəyan ediblər. Bakıda Pakistanın, 1997-ci ildə isə İslamabadda Azərbaycanın daimi nümayəndəliyi açılıb. 2002-ci ildə hökumətlər arasında müdafiə və hərbi sahədə əməkdaşlıq haqqında saziş imzalanıb. 2003-cü ilin oktyabrında Azərbaycan prezidenti seçilən İlham Əliyev də Pakistanla münasibətlərin inkişaf etdirilməsinə töhfə verib. Narkotik və psixotrop maddələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə haqqında beynəlxalq terrorçuluq, turizm, gömrük işi sahəsində birgə bəyannamə, nəqliyyat, informasiya və kommunikasiya, aviasiya, mədəniyyət, maliyyə və təhsil sahəsində isə 6 əməkdaşlıq sazişi imzalanıb. Bütün bu sahədə əməkdaşlıq bu gün də sürətlə inkişaf etdirilir.